Mən Ağzəbədi rayonu Şənlik kənd sakini Paşayev İsmail İmamquluoğlu. Özüm də yeni Azərbaycan Partiyasının üzvüyəm. Odur ki, cənab prezident, sizdən xahiş edirəm. Azərbaycan Respublikasının birinci vitse prezidenti cənab Mehriban xanım Əliyeva, sizdən xahiş edirəm. Mənə köməkli eləyin. Mənə qarşı Ağcabədi rayonunda çox böyük haqsızlıq olunub. Məni Əliyev Etibar Aliyaroğlu, həmkəndlim, içkili halda döyüb. Məni cəmaatın içində təhqir eləyib. Oğlu Elmir, Əliyev Elmirlə birlikdə məni döyüb. Mən xəstəlik tapmışam. Bu mənim xəstəlik anketim. Bu mənim xəstəlik kağızlarım. Xahiş edirəm, odur ki siz də mənə köməkli edəsiniz. Mən Ağcabədi rayon Şənlik kənd sakini Paşayev İsmail İmamquluoğlu Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng elədim. Etibar Əliyev məni döyüb pis vəziyyətə saldığını bildirdim. Ağcabədi rayonunun polisləri 3 nəfər gəldi polis maşınla məni həmən gecə Ağcabədi rayonunun mərkəzi xəstəxanasına çatdırdılar. Mənə ilkin yardım göstərildi. Gecə saat 2-də məni polis bölməsinə gətirdilər. Məndən izahat aldılar. Məni ölməyin qabağında buraxdılar. Amma balinsiyada demişdilər ki, mən balinsiyada qalım da. Mənim vəziyyətim pis idi. Mənim böyrəyim pirus vermişdi. Başıma çoxsaylı zərbələr dəymişdi. Ağzım partlamışdı. Bu vəziyyətdə idim. Odur ki, sizə bildirirəm ki, buradan mən hara şikayət elədim, şikayətimə baxmadılar. Hətta mənə Ağcabədi rayonunun polis rəisi Ənvər Həsənovun yanına getdim. Üstüm başım qan, ağzım partdaq. Çox pis vəziyyətdə. Mən düz yeriyə bilmirdim. Məni o vəziyyətə qoymuşdular. Rəisə bildirdim. Sağ olsun rəis. Dedi ki, Etibar Əliyevi tutun gətirin. Məni döyən günün səhəri qaçmışdı Bakıya. Yağın ki, postlarda, kameralarda var. O maşının nömrəsi, o qaçdığı. Bunun oğlunu gətirmişdilər həmən günü. Etibarı səhəri günü gətirdilər. Etibar gəldi, orada nə dedi, nə demədi? İlham müəllim var, təqqatın rəisi. Bunun qaynatası ilə əlbirdi, özü ilə əlbirdi. Bu, polislərlə əlaqədar adamdır. Bu işi İlham müəllimlə qurdu, qoşdu. Güya ki, biz dalaşmışıq, işib qarşılıqlı yazdılar. Bizim üçümüzü də məhkəmədə cərimə elədilər. Etibar Əliyevi də, onun oğlu Elmir Əliyevi də, məni də. Amma İlham müəllim mənə dedi ki, siz barışın, mən səni qoymayacağım cərimə olunasan. Aradan bir il keçdi, mən cərimə olunmadım, düz deyir. Çünki mənim günahım yoxdur axı mən cərimə olunum. Saxta yolla aparırlar bu işləri. Yoxlaya da bilərsiniz. Bir il mənə heç kim nəsə demədi, amma ondan cərimələr tutuldu. Etibar Əliyev mən qaz darasında işləyirdim. Qaz darasının içisi idim, müqaviləli içi kimi, məşğulluq tərəfindən. Etibar Əliyev gedib dəfələrlə içkili halda qaz darasına. Bu sübutdur, gəlib soruşa da bilərsiniz. Xahiş edirəm, gəlin soruşun, araşdırın. Gəlib içkili halda məni təhqir eləyib, nüfuzdan salıb. Mənim barəmdə başqa-başqa sözlər deyib. Nədir bu cərimə olunub axı məni döydüyünə görə. Mən getdim təzdəndən atamla birlikdə polis rəisinə şikayət elədim. Dedim, rəis, mənim döyüb xəstəliyə salıb. Bir, dedilər ki, mənə əl çəkinəm, bağışda, barışın. Mən bunu barışmadım da, amma bundan da şikayət eləmədim sonra. Bunun üstündən keçmişdim. Belə də olmaz axı. Siz dediniz ki, nə səni cərimə eləməyəcəyik, nə heç bir şey olmayacaq da. Amma belə deyil də, bu adam məndən nə istəyir? Məni təhqir eləyir, gəlir mənim iş yerimə dəfələrlə. Bəs belə olmaz. Rəis tapşırıq verdi İlham müəllimə. Gedin, İsmailı xəstəliyə saldığına görə İsmaila təzminat ödəməlidir bu adam. Rəis dedi. Amma kimdir rəisin dediyinə baxan? Özbaşınalıqdır. İlham müəllim görün, nə nədir? Mənə dedi ki,
Git, sabahlarım gelersen sana yazıp vereceğim karar apar, mahkemeye ver, sana tazminat ödesin, ne nesin, böyle böyle beni yola verilmiş. Ben şöbeden gittim, seheri günü gelende şöbeye. Bana yazıp elime bir kağıt verdi. Ben onu okuyabilmediğim için apardım. Mahkemenin kabağında bir oğlan vardı. Dedim bunu oku gör nedir. Orada okudu, dedi ki Paşayev İsmail sensen, dedim belli. Dedi itibar kimdi? Dedim ki ben döyen adam. Dedi ki bu itibarın xeyrinə yazılıb. Yazılıb ki güya sen itibarı təhqir eləmsən, itibarını nüfuzdan salmışsan. Tam başka cürə yazıb İlham müəllim bunu. Polis təhqiqatının rəisi, polis mayoru İlham müəllim Ağcabədi rayonunda. Tam tersine aparıb tapşırıqla, itibarın qaynatasının tapşırığı ilə, qaynının tapşırığı ilə. Bunlar polis işləyən adamlardır. Xahiş edirəm sizdən. Məni hədələyirdilər hətta, etibarın qayını. Sizdən xahiş edirəm, bunun qarşısını alın. Mən yeni Avazcomda yazıb qoymuşam bu barədə. Götürüb altdan məlumat yazıblar ki bunlar. Bu belə deyil, bunlar dalaşıblar, müqayişə ediblər, ikisi də cərimə olunub. Yox, xeyr, yalan məlumat verirlər. Sizdən xahiş edirəm, məni döydüyünə görə. Mən məhkəməyə deyirəm, ma deyir get barış. Deyirəm ki, sizdə maraq nədir mən barışım? Mənim bax xəstəlik kağızım, məni döyüb, mən bu vəziyyətdə. Aparın da ekspert eləyin də, yoxlayın da məni. Mən başımdan travmalar almışam güclü. Güclü ağrıkəsicilərlə mən yaşayıram. Mən başımdan tutan üç gün özümə gəlmirəm. Bunu hamı bilir. Belə olmaz axı. Mən niyə kiməsə görə? Bəs mən nəyə görə bəs bunu daşıyıram? Mən niyə Azərbaycan Respublikasının vətəndaşıyam? Azərbaycan Respublikasının Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bəs yaxşı, məni kim müdafiə eləməlidir? Etibar Əliyev bunlarla əlbir oldu. Getdi, həmən məndən şikayət elədi. Düzdür, mən orada dedim, demişəm, deyirəm, sizə də deyirəm, bilin. Etibar Əliyev görün kimdir, arxivin araşdırın. Etibar Əliyev Fəraridir. Bu, müharibədən qaçmışdır. Bunu bizim kətdə hamı bilir. Mən böyüklərimdən eşitmişəm. Bu adam öz ayağından özünü atmışdı. Bunu hətta tutmuşdular da. Araşdırsanız, yaxşı baxsanız var orada, arxivdə. Bunu tutmuşdular. Bu adam fərari idi. Qaçdı get Dursetə. Oradan pul qazandı. Nə nədir, nə yolla. Anası buradan pul yığdı. Kət camatından. Bunu çıxartdılar içərdən. Bu adam tezdəndən özünə getdiyi qaynatasının köməkliyi ilə saxta yolla Qarabağ əlilliyi aldı. Bunun giriş çıxışı olubdu orada. Girişi olubdu ona görə. Bunun hərbiyə girişi olub. Saxta yolla bu düzəltdidir özünə veteranlıq. Hamı deyir ki, bu suut edir. Hamı deyir ki, hökumət hara baxır. Etibar deyir, Qarabağ əlli. Ay damat, fərar adam Qarabağ əlli alır. Millət gülür. Gülünç vəziyyətindədir. Valla, bunu hamı bilir. Məndən dalaşdığına görə demirəm. O məni döydüyü üçün demirəm. Bunu mən deyirəm ki, hökumət bilsin. Televizorda verirlər. Bir belə Qarabağ əllilərinin ləğv olunub. Amma mən bunu fakt yazıram hər yerə. Bu adam fakt fəraridir. Bunu araşdırıb ləğv eləmirlər. Bunu cərmələmirlər. Günahsız yerə məni cərmələyirlər. Çünki bilirsiniz niyə? Mən kasıb oğlanam. Mənim pulum yoxdur rüşvət verməyə. Ona görə bu belədir. Tamamilə bu belədir. Sizdən odur ki, xahiş edirəm. Məhkəmə görün Niyev. Mən bunu yazıb sizə, yuxarı orqanlara bildirdiyimə görə Etibarı məni döyüb təqqir elədiyinə görə, mənə xəsarət yetirdiyinə görə cərmələmir. Məni götürdü tezdəndən, mən ikinci səfər şikayət verdiyimə görə. Götürüb bu yolla məni cərimə edib 500 manat. Gör, mən etibara ödəməliyəm. Bu, bunların qərarıdır. Siz nə deyirsiniz buna? Belə olarmı? Azərbaycan Respublikasında bu işlər yol verirlərmi? Valla, verilməz. Mən sizə inanıram, cənab prezident. Sizdən razıyam, sağ olun. Çox uğurlu Qarabağ döyüşlərində əməliyyat keçirdik. Bunun hamısı sizin göstərişiniz altında oldu, sağ olun. Amma belə yol verməyin. Bütün məni tapşırıblar, mənim şikayətlərimə baxılmır. Məşğulluq tərəfindən mənə mallar verildi. Malların ikisi ölüb, axtılarım var, faktım, subutum var. Məni alladırlar bugünkü günə kimi. 3 ildir sənin malların veriləcək. Hara şikayət edilən baxmırlar. Bunu icra başçısı da bilir. Bunu prokuror da bilir. Həm mənim döyülməyim, həm mənə saxta
mal verilməyi xəstəyə, ham etibarın saxta əlil olmağını, bunu hamı bilir. Mən hətta Daxili İşlər Nazirliyinə getmişəm. Hətta Baş Prokurorluğa getmişəm. Mənə deyirlər ki, baxılacaq, araşdırılacaq. Amma araşdırılmır. Çünki hamısının başında İlham müəllim durur. Polis mayoru, təhqiqatın rəisi. Siz oradan göndərirsiniz. Mən bilirəm, Ağcabədi rayonuna. Amma Ağcabədi rayonunda baxılmır axı bu işə. Tam əksinə. Çünki bunun payları alınıb, pullarını alıblar. Bu necə ola bilər? Məni iki polis seryantına döydürtdülər. Valensiyanın qabağında, keçən il mart ayında. Çünki bunu İlham müəllim mənə demişdi özü ki, sən bura çox gəlib gedəsən, səni zərmələtdirəcəm, səni içəri saldıracağım. Dediyi kimi də elədi. Düzdür, elədi. Çünki görünür ki, öz başınalıqdır. Məni Ali Şahımın Valensiya apardığım yerdə iki polis seryantı döydü. Məni döydü, gətirdilər mənə 10 sutka həbs verdilər. Gəlin araşdırın. Hər gün skori gəlirdi mənim üstümə. Çünki məni həm polislər başıma vurub, həm etibar vurub. Etibardan sonra polislər vurub. Hər gün məni döydülər. İçəridə məni incitdilər. İçəridə düzdür, döymədilər. Amma incitirdilər də. Polis həkimi geç çağırırdılar. Mən özümdən gedirdim. Skori gəlirdi. Mənim həbsxanada olduğum vaxtları orada da yazılıbdır kitaba. Skorin də kitabında var. Gəlin araşdırın. Baxın, mən özüm canlı şahidəm. Gəlin məni yoxlandırın. Görün mən sağlamlığımı itirmişəm. Etibara görə. Etibar mənim sağlamlığıma zərər vurub. Amma mən elə bir orqan yoxdur ki, şikayət eləməyəm. Amma kasıbların şikayətinə baxılmır. Mən götürüb şikayət edirəm. Altdan yazırlar ki, boş şeydir, belə ol deyilir. Mən canlı şahidəm də. Gəlin araşdırın da. Yoxlayın məni. Xahiş edirəm sizdən. Bu işə göz yummayın. Mən bunu burada paylaşıram. Sağ olsun. Sağ olsun bu YouTube kanalı. Sağ olsun millətin səsi. Sağ olsunlar. Bizi kimi insanların səsini çatdırırlar dünyaya. Yeni Avaz Zoom'un işçiləri mənim səsimi çatdırdılar. Amma götürüb polis işçiləri altdan yazır ki, bunlar bəs belədir. Nə bilim, məni günahkar çıxardılar orada. Xeyr, belə deyil. Gəlin araşdırın, yoxlayın. Məni də yoxlayın, onu da yoxlayın. İndiyənə kimi, bu günə kimi mən zərər çəkmişəm. Hətta çəkirəm də. Mənim pulum yoxdur. Artıq müalicə ala bilmirəm. Mən başımı MRT elətdirə bilmirəm. Hara baxır bu hökumət? Bəs siz belə mən inanıram. Siz tapşırmamısınız bunu, cənab prezident. Mehriban xanım, xahiş edirəm. Sizə dəfələrlə ərizələr yazırıq. Məktublar yazırıq. Telegrama vururuq. Bizim şikayətə baxılmır. Siz tapşırıq versəniz belə baxılmır. Yazırlar ki, boş şeydir, hər şey siz demişkən, cənab prezident. Hamısını malalayırlar, üstündən xətt çəkirlər. Mənim dişimi də vurub qırıb. Burada görünür açıq vəziyyətdə. Mən bunu sübut üçün çəkmişəm. Məni çox pis vəziyyətə qoyub. Mən ən ağır kəsici Ən nə bilim, narkotik dərmanlardan istifadə edirəm ki, mənim ağrılarım kəssin. Bu mənim anketimdir xəstəlik barədə. Buyurun, baxın, nervopatoloq həkimlər məni müalicə edir. Buyurun, baxın, mən Bakıda Güvən Klinikasında Ramil doktorun yanında dəfələrlə olmuşam. Məndən MRT istəyir, mənim pulum yoxdur MRT eləməyə. Bunlar da məni günahsız yerə cərmələndirir. Odur ki, sizdən xahiş edirəm, bu işə son qoyun. Məhkəmənin haqsızlıq elədiyinə görə, bu İlham müəllimin etibarla əlbir olduğuna görə öz cəzalarını çəksinlər. Mən sizdən onu xahiş edirəm. Gəlin araşdırın, qazda arasına gedin, Ağcabədi rayonuna. Görün içib gəlib neçə dəfələrlə məni təqqir edib. Mən bunu barədə gedib şikayət edirəm. Götürüb əksinə yazırlar. Məni cərmələndirirlər. Bəs hara baxırsınız? Mən kimə şikayət edeyim? Kasıbların şikayətinə kim baxır? Siz deyin, mən ona şikayət edeyim. Xahiş edirəm sizdə. Ay məni dinləyən, eşidən hökumət adamları, kömək olun, dəstək olun. Mehriban xanım, kömək edin mənə. Cənab prezident, kömək edin. Mən bilirəm ki, siz buna icazə verməzsiniz. Mən də Azərbaycan vətəndaşıyam. Mən də sizin tərəfəm, Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bəs niyə mənim
Cemaatin içinde beni sındırırlar, döyürler, beni xesteliğe salırlar. Hara bakırsınız? Sizden onu xahiş edirəm. Xahiş edirəm, kömək edin mənə. Diqqətinizə görə sağ olun. İnanıram ki, kömək edəcəksiniz.